Azərbaycan ordusunun məşhur generallarından olan 2-ci ordu korpusunun komandiri general-mayor Mayıs Bərxudarov tutduğu vəzifədən azad olundu. Əslində yaşına və bildiyimiz xidmətlərinə görə daha yüksək vəzifələrdə təmsil olunma perspektivi vəd edən cavan generalın qəfil sərəncama göndərilməsi təbii ki, ictimaiyyətdə müəyyən suallar doğurmaya bilməzdi. Təbii olaraq ortaya suallar çıxdı ki, görəsən əsas səbəb nədir? Bərxudarov harda və hansı əməlinə görə dövlətin radarına düşüb? Düzdür, əvvəlcə belə ehtimallar irəli sürüldü ki, Bərxudarov başqa vəzifəyə təyinat alacaq. Lakin həm onun özünün məsələ ilə bağlı mediaya əli hər yerdən üzülmüş kimi açıqlama verməsi, həm də sonradan ortaya çıxan iddialar yeni təyinat ehtimalını arxa plana atmış oldu. Söhbət Bərxudarovun adının Tərtər hadisələrində hallanmasından və elə həm də bu səbəbdən mövcud mövqeyini itirdiyinə dair iddialardan gedir. Hətta hazırda belə məlumatlar da dolaşır ki, Mayıs Bərxudarov həbsə də atıla bilər. Doğrudur, bu versiyanın gerçəkləşmə ehtimalını yüksək hesab etmirik, lakin tamamilə istisna da etmək olmaz. Hər halda güman edirik ki, yaxın günlərdə Bərxudarovun gələcəyi tarixinə aydınlıq gətiriləcək. Hərbi ekspert Üzeyir Cəfərov da Bərxudarovun sərəncama göndərilməsi ilə bağlı açıqlamasında qeyd edib ki, general sərəncama götürülüb və birbaşa vəzifə verilməyibsə, deməli, onunla bağlı ən yüksək səviyyədə qərar hələ verilməyib. Odur ki, nə olacaq, necə olacaq hələ dəqiq söyləmək mümkün deyil. Bütün hallarda doğrusunu dövlət bilər. Zərin Tacmayız qızı Heydər Həsənli, Missiya TV.